Salam kanalımızın dəyərli izləyiciləri, hər vaxtınız xeyir olsun. Mən təlimçi Gülşən Həşimova. Bugün sizlərə kurikulumdan Naxçıvan Muxtar Respublikasında keçirilən sertifikasiya üzrə kurikulum suallarının izahını verəcəm. Həm sualları sizlərə, tələbələrin, müdavimlərin bizlərə göndərdiyi sual tiplərini sizlər üçün ümumiləşdirib, tam sual halında, izahlı formada sizlərə təqdim etməyə çalışacağım. İnşallah ki, izahım sizlər üçün faydalı olar, nəyisə öyrənmiş ola bilərsiniz. Bir də nəzərinizə çatdırım ki, aşağıda abunə ol, belə deyək, qırmızı rəngdə abunə ol işarəsi var. Onu vurub kanala abunə olun ki, izahlar paylaşılanda avtomatik artıq sizə bildiriş şəklində gəlsin ki, belə bir izah kanalda paylaşılıb. Bir də nəzərinizə çatdırım ki, əgər videonu da bəyəndinizsə, daha doğrusu bəyənəcəksinizsə, bəyənməyi, rəy yazmağı da unutmayın ki, sizin üçün bu tip sual tipləri, dərs izahları kanalımızda paylaşılsın. İndi isə gəlin, keçək, görək bugün nələrdən danışacaq. Naxçıvan Muxtar Respublikasında hansı sual tipləri ilə qarşımıza çıxıb, həmin o müdavimlərin göndərdiyi sual tiplərini sizlər üçün təqdim edəcəm. Aşağıda əlaqə nömrəsində qeyd etmişəm. Hər hansısa bir suallarınız, hər hansısa bir dərsə əgər yeni qruplarımıza qoşulmaq istəsəz 055-280-5924 nömrəsi ilə əlaqə saxlayıb yazıla bilərsiniz. İndi isə gəlin keçək. Deməli, birinci sualımız. Şagird daha çox rəqs etməyi sevir. Howard Gardner'ə görə şagird hansı intellekt tipinə aiddir? Baxın, şagird daha çox rəqs eləməyi sevirsə, çox adam düşünür ki, bu musiqi ritmikdir, yəni musiqini sevən insanlar rəqs görürlərsə, fikirləşsən mahnı. Amma baxın, rəqs eləyəndə bu əli, qolu, ayağı hərəkət eləyir axı. Bu nə olacaq? Bədən kinestetik, kinestetika. Kinestetika nə idi? Hərəkət. Biz bunu Gardner nəzəriyyəsində dərslərimizə qoşulan müdavimlərimiz bilir ki, mən sizə Gardner nəzəriyyəsində bunların açar sözlərini vermişəm, təqdim eləmişəm ki, nə tip biz bunlar qarşımıza çıxa bilər. Həmçində kanalda da sizlər üçün aşağı hissədə dərsdən sonra daxil olub Howard Gardner nəzəriyyəsi var. Ona da baxa bilərsiniz, əgər daha da dərindən öyrənmək istəsə mövzunu sizlər üçün də aşağı hissəyə yerləşdirmişəm. Deməli, deyir, şagird daha çox rəqs etməyi sevir. Howard Gardner'a görə hansı intellekt tipinə aiddir? Deməli, nə oldu? Bədən kinestetik, D variantı. Yəni, hərəkət. Sonra növbəti sualımıza baxaq. Şagird məktəbdə öyrəndikləri biliklərlə dərsdən kənar aldıqları məlumatları sintez edilməsi inteqrasiyanın hansı növünə aiddir? Baxın, inteqrasiyanın biz demişdik ki, 3 növ var. Fənlər arası, fən daxili, bir də fənlər üstü. Yadınıza gəlirsə, indi dərslərimizə qoşulanlar daha yaxşı bilər. Dərslərimiz müddətində mən sizə demişdim ki, fənlər üstü inteqrasiya, inteqrasiya üst səviyyəsidir. Ən üst səviyyəsidir ki, orada həyatla əlaqə var, inteqrasiya var. Burada da deyir ki, şagird məktəbdə öyrəndikləri biliklərlə dərsdən kənar aldıqları məlumat. Baxın, həm dərsdə öyrəndiyindən dərsdən kənarı sintez eləyir. Nə olacaq bu? Əlbəttə ki, fən üstü inteqrasiya olacaq, C variantı. Yəni, ən üst səviyyəsində həyatla dərsi əlaqələndirir. Doğru cavab olacaq C variantı. Bir də qeyd etdiyim ki, inteqrasiyanın 3 növü var idi. Fən daxili, fənlər arası, fən üstü. Fən üstü ən üst səviyyədir. Fənlər arası 2 fən və daha artıq olurdu. Fən daxili isə yəni bir fənin daxilində baş verən inteqrasiya idi. Yəni bunu nəzərdə tutur. Üfüqi və şaquli isə fən daxili inteqrasiyanın növünə daxildir. Yəni fən daxili inteqrasiya 2 yerə bölünür. Üfüqi və şaquli. Bunu da belə dedim ki, yadınızda qalsın, yadınızda saxlayın. Sonra növbəti sualımız. Üçüncü sual, deməli, summativ qiymətləndirmənin məqsədi hansı variantda düzgün verilib? Baxın, qiymətləndirmənin neçə növ vardır? Summativ qiymətləndirmə məktəb daxili qiymətləndirməyə aiddə düzdür. Məktəb daxili qiymətləndirmənin demişdik, diagnostik, formativ, summativ. Üç növ var. Bilirik ki, diagnostik, diagnoz qoyursan, yəni ilkin səviyyəni müəyyən edirsən, formativdə fəaliyyəti izləyirsən, summativdə isə nailiyyət səviyyəsində qoyulan dövlət tələbdir. Mən sizə açar sözlərlə həmişə çalışıram ki, yığzam şəkildə öyrədim, öyrətmişəm. Əgər baxanlar əlavə olaraq həm dərsimizə qoşulan, həm də YouTube-da izahlara baxanlar, digər izahlara da baxın, özünüz görəcəksiniz ki, çalışmışam sadə yığzam formada sizlərə izah edeyim.
Baxın, birinci A variantına. Deyir, gündəlik fəaliyyəti izləmək. Fəaliyyəti izləmək nə idi? Formativ. Axı demişdik, fəaliyyət izləmək formativdir. Özünü qiymətləndirmə nədir? Özünü qiymətləndirmə, yoldaş qiymətləndirməsi, bu da formativdədir. Sonra C variantına baxın, təhsil alanın əldə etdikləri, nailiyyətləri ölçmək məqsədi ilə. Nailiyyət sözü harda görsək, nailiyyətlərin ölçülməsi. Biz biləcəyik summativ qiymətləndirmədir. Ona görə doğru cavab olacaq C variantı. Gəlin D ilə E variantına da baxaq. Deyir, ilkin bacarıqları qiymətləndirmə. İlkin bacarıq nə idi? Diagnostikdir. Diagnoz qoyursan da belə deyə Lori deyir desə diagnoz qoyursan. E variantına baxın. Baxaq, deməli şagirdin güclü və zəif tərəflərini müəyyən etmək üçün aparılan qiymətləndirmədir. Biz də həmçinin yenə sizə belə deyim də, yəni məktəb daxili qiymətləndirmə deyəndə 3 növdən başqa növ aid eləyə bilməzsiniz. Çox vaxt beynəlxalq və milli qiymətləndirməni də gətirib aid eləyir. Xeyr. O qiymətləndirmənin növüdür beynəlxalqla milli. Məktəb daxili qiymətləndirmə sadəcə 3 növ var. Diagnostik, formativ, bir də summativ. Burada da bizdən soruşur ki, summativ qiymətləndirmə məqsədi hansı variantda düzgün verib? Təbii ki, doğru cavabımız olacaq Y. Təhsil alanın əldə etdiyi nailiyyətləri ölçmək məqsədi ilə aparılan qiymətləndirmədir. Yəqin ki, aydın oldu bu da. Bir də nəzərinizə çatdırım ki, elə izaha baxa-baxa çalışın, ətrafınızla da paylaşın ki, biz görək baxış sayı daha çoxdur. Siz üçün sual tiplərinin qarşımıza çıxan, demək olar ki, bütün sual tiplərini sizlər üçün izah edək, həm də siz faydalana biləsiniz, həm də görək ki, həqiqətən sizlərə nəysə izahlarımız faydalı olur. Qeyd etdiyim kimi, həmçində abunə olun ki, ekranda sizə artıq izahlar paylaşılanda bildiriş şəklində gəlsin. Keçək 4-cü sualımıza. İri həcimli mətnin qısa zaman ərzində şagirdlərə öyrədilməsi baxımdan məqsədə uyğun üsuldur. Baxın, iri həcimli mətnin qısa zaman ərzində. İri həcimli mətnin qısa zaman ərzində mən üsulları keçəndə, hətta üsulların izahını da paylaşmışam. Aşağı hissədə daxil olub onlara da baxa bilərsiniz. Deməli, üsullarda biz demişdik ki, iri həcimli mətnin mənimsənilməsinə kömək edən hansı üsulu idi? Ziqzaq üsulu. Ziqzaq üsulu bu bizə kömək edir ki, qısa zaman ərzində şagirdlərə öyrədək həmin bu iri həcimli mətnə. Deməli, doğru cavab olacaq Y variantı. Sonra növbəti sualımıza baxaq. Psixomotor taksonomiya neçə mərhələsi var? Deməli, psixomotor taksonomiyanın 7 mərhələsi var. Bu mərhələlər indi ardıcılığına, əgər görsəm ehtiyac varsa, taksonomi haqqında nələrsə bilmirsinizsə, ehtiyac varsa mən sizlər üçün kanala psixomotor, həmçin emosional taksonomiyanı da paylaşaram, baxıb bir növ öyrənərsiniz. Deməli, psixomotor taksonomiya neçə mərhələsi var? 7 mərhələsi var. Doğru cavab olacaq B variantı. Sonra baxaq növbəti sualımıza. Müəllim dərs prosesində şagirdlərdə mənəvi keyfiyyətləri formalaşdırmır. Bu situasiya pedaqoji prosesinin təşkili prinsiplərindən hansı tələbi daha çox pozulur? Hansı tələb daha çox pozulub? Gəlin baxaq. Baxın, dərs prosesində şagirdlərdə mənəvi keyfiyyətləri formalaşdırmır. Burada əsas bizim mənəvi keyfiyyətlər deyirsə, insanın şəxsiyyət kimi, şəxsiyyət olması, şəxsiyyət kimi formalaşması üçün şəxsiyyət yönümlülük prinsipidir. Doğru cavab olacaq B variantı. Mənəvi keyfiyyətlərimiz əgər formalaşmırsa, deməli şəxsiyyət yönümlülük prinsipimiz pozulub. Doğru cavab olacaq B variantı. Əgər nəsə də yenə də qaranlıq qalsa, qeyd eləyərsiniz. Əlaqə nömrəsində qeyd eləmişəm 055-280-59-24 nömrəsində əlaqə saxlayarsınız. Nəsə bir mövzu ilə və yaxud nələrsə anlaşılmazlıq varsa, həmçinin rəy bölməsində də yaza bilərsiniz. Rəyləri oxuyuram. Həm dərs barədə fikirlərinizi, daha doğrusu izahlar barədə fikirlərinizi də aşağı hissədə qeyd eləyə bilərsiniz. Baxaq 7-ci sualımıza. Negativ yanaşmanı azaltmaq hansı təfəkkürə aiddir? Baxın, negativ yanaşmanı azaltmaq, bu biz təfəkkürü bir növ belə deyək də, asan yadda saxlayanda avtomatik prinsipləri var idi ki, onun yaradıcı təfəkkürün ki, biri elə onun negativ yanaşmanı azaltmaq idi. Deməli, nə olacaq? Təbii ki, yaradıcı təfəkkür olacaq. Negativ yanaşmanı azaltmaq təfəkkürdə yaradıcı təfəkkürə aiddir. Baxın, məsələn, yazım analoji təfəkkür. Təfəkkürün analoji deyə bir növ yoxdur axı. Yəni, variantları mən çıxmaq üçün, yəni, məntiqi də burada ola bilməz. Biz prinsiplər içərisində 6 dənə prinsip yazmışdıq. Onlarda məsələn yazmışdıq ki, negativ yanaşmanı azaltmaq təfəkkürdə yaradıcı təfəkkürə aiddir. Sonra baxaq növbəti sualımıza. Deməli, 8-ci sualımız konseptual bilik necə bilik növüdür? Baxın, alqoritmlərlə bağlı bilikdir. Alqoritmlər proseduraldır.
Sonra deyir B variantına baxalım. Məlumat xarakterli bilikdir, bu faktolojidir. Deklarativ də deyə bilərik. Sonra C variantına baxalım. Problemin həll zamanı qazanılan yeni bilikdir. Bəli, problemin həll zamanı qazanılan yeni bilikdir. Yeni biliklərimiz nədir? Konseptual bilik. Doğru cavab olacaq C variantı. D-ni də oxuyaq. Hər ehtimal ağlımızda sual qalmasın. Deyir, öz səviyyəmizi müəyyən etmək üçün lazım olan biliklər. Xeyr, öz səviyyəmiz bu metakognitivdir. Özümüz üçün eləyirik. Ona görə D variantı da olmaz. Bizdən konseptual istəyirdi. Doğru cavab tapdıq ki, C variantı da problemin hər zamanı qazanılan yeni bilik. Sonra baxaq növbəti sualımıza. Biri təhsilin formasıdır. Baxın, təhsilin forması deyir. Biz bilirik ki, əyanidir, stasionardır, distantdır, evdədir. Bunlar fərdi təhsildir. Bunlar hamısı təhsil almanın formasıdır. Bizə təhsilin forması lazımdırsa, bu olacaq C variantı. Formal təhsil. Doğru cavabımız oldu C. Sonra baxaq növbəti sualımıza. Şagirdin irəliləyişləri qeyd edilir, dəyərləndirilir və səhvlərini düzəltmək üçün istiqamət verilir. Müəllim sinifdə pedaqoji prosesin hansının tələbini reallaşdırır? Baxın, irəliləyişləri qeyd edilir, dəyərləndirilir və səhvlərini düzəltmək üçün istiqamət verir. Neyinirəm mən şagirdə? Stimul verirəm də, stimullaşdırıram. Ona görə doğru cavab olacaq C variantı. Fəaliyyətin stimullaşdırılması. Sizləri çalışdığım sual tiplərlə tanış edeyim. Çox suallar gəlirdi ki, müəllim nə tipdə düşür suallar. Çalışdım sualları sizlərlə bölüşüm. Əgər faydalı oldusa bəyənməyi, yerə yazmağı unutmayın. Biz də sizlər üçün daha çox izahlar, dərslər paylaşaq. Bir də qeyd edim ki, burada da qeyd etmişəm, kurikulumdan səhər və axşam saatlarına qruplarımız artıq qeydiyyat davam edir. Əgər qoşulmaq istəsəz, aşağıda göstərilən əlaqə nömrəsi ilə 055-280-59-24 nömrəsində əlaqə saxlayıb qeydiyyatdan keçə bilərsiniz. İnşallah ki, izahım faydalı oldu sizlərə. Sağ olun, salamat qalın. İnşallah görüşərik.